ayağında. Görəsən sən məni görürsən ana. Elə darıxmışam mən sənin üçün, heç olma yuxuma qonaq gəl ana. Sənə deyiləsi çox sözlərim var. Əvəzin dünyada yox imiş ana. Olar əllərinlə sığal çək mənə, indi sən oyaq qal, mən yatım ana. Atam, bacılarım, bir də qardaşım, gəlmişik məzarın üstünə ana. Şəkildən baxırsan gözlərimizə, bilirəm sən bizdən küsmüsən ana. Sən yatan o məzar soyuq olsa da, səninlə yatmağa hazıram ana. Nə olar birzə dəfə qalxıb ayağa, mübariz xoş gəldin deyəsən ana. Mübariz xoş gəldin deyəsən ana. Allah atalarımıza, analarımıza can sağlığı versin və bir şeirimdə də bir kupleti deyəcəm. Mənə 1000 il pay ömür versələr, anamın bir telinə dəyişmərəm mən. O mənə ömrünü qurban veribdi, zəhmətini heç zaman itirmərəm mən. Xalam da, bibim də, bacılarım da var. Anamın ətrini ala bilmədim. A dünya, səndən elə küsmüşəm, sona adlı anamı itirmişəm mən. Atalarımıza, analarımıza alqışlayaq, ölənlərimizin ruhu şad olsun, qalanlarımıza can sağlığı. Onsuz da bu həyatda biz də qalmayacağıq, biz də gedəcəyik. Amma biz bugünə qədər itirdiklərimizi heç olma biz yad edirik. Sonradan gələn gənclərə, balalara, nəvələrə, nəticələrə arzu edirəm ki, onlar da atanın, ananın, babanın, nənənin hamısının qədrini bilsinlər. Şirin bir duyğu keçir şair könlümdən. Gözəl nəvələri vəsf eləyim mən, alma yanağından, qara gözündən. Öpməsəm ağzım gəlməyir dada, nəvədən şirin şey yoxdur dünyada. Bütün nəvələri alqışlayırıq, olmayanlara qismət olsun inşallah. Var olasınız, Allah toyumuzu mübarək eləsin və Fərid qardaşımın iş yoldaşları buyurur.